Abşeron rayonunda 1969-cu il təvəllüdlü Əkbər şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı həyat yoldaşı Zibeydəyə xəsarət yetirib. Hadisə ötən ilin iyulun 8-də Xırdalan şəhərində baş verib. Əkbər həmin gün gecə saat 1 radələrində arvadı Zibeydənin ona mütəmadi olaraq spirtli içki içərək sərxoş olması, evin televizoruna yüksək səs verməsi ilə bağlı iradlar bildirməsi səbəbindən, yəni ailə daxili münasibətlər zəminində aralarında yaranmış narazılıq üstündə mübahisə edib. O, Zibeydənin üzərinə hücum edib, onun sifət, baş və bədənin müxtəlif nahiyələrdən şillə və yumruqla qəsdən ardıcıl zərbələr vuraraq ona müxtəlif dərəcəli bədən xəsarətləri yetirib. Hadisəni törədən Əkbərin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Əkbər ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, Zibeydə ilə 1992-ci ildə ailə həyəti qurub, birgə nikahdan iki uşaqları var. Mən uzun zamandır mütəmadi olaraq spirtli içki qəbul edirəm. Hadisə günü gecə saat 1 radələrində yaşadığım Xırdalan şəhərində yerləşən evimə sərxoş vəziyyətdə gəldim. Həmin vaxt arvadım Zibeydə evdə yatıb. Mən evə daxil olanda sərxoş olduğum üçün arvadımla aramızda söz mübahisəsi yarandı. Mübahisə zamanı Zibeydə mənim spirtli içki qəbul etdiyimə görə irad bildirdi. Baş vermiş mübahisə zamanı Zibeydənin baş və bədənin nahiyələrinə yumruqla, şillə ilə bir neçə dəfə qəsdən vuraraq onu döydüm. Zibeydə bu barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə zəng edərək məlumat verdi. Baş vermiş mübahisə zamanı yanımızda xəstə olan qızımız olub, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş qismində ifadə verən Zibeydənin sözlərinə görə, əri Əkbər spirtli içki alüdəçisidir, uzun müddətdir spirtli içki qəbul edir. Əkbər hər dəfə sərxoş vəziyyətdə olarkən mənimlə əsassız olaraq mübahisə yaradır, məni təhqir edərək döyür. Hadisə günü evdə yatan zaman Əkbər televizora yüksək səslə baxdığı üçün ona televizorun səsini azaltmağı bildirdim. Əkbər isə bu sözümə görə mənimlə mübahisə edərək həmin vaxt evdə olan şizofreniya xəstəliyindən əziyyət çəkən qızımı təhqir etdi. Bu səbəbdən aramızda yaranmış mübahisə zamanı Əkbər başıma və bədənimin müxtəlif nahiyələrinə yumruqla, şillə ilə bir neçə dəfə zərbələr vuraraq məni döydü. Mən də bu barədə Daxili İşlər Nazirliyinin 102 xidmət zəng mərkəzinə zəng edərək hadisə barədə şikayət etdim, deyə zərər çəkmiş şəxs ifadəsində göstərib. Bu cinayət işinə Abşeron rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Əkbərin barəsində olan cinayət təqibinə Cinayət Məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq xitam verilib. Belə ki, məhkəmə Əkbərin barəsində ittiham edici hökm çıxarmayıb, buna səbəb təqsirləndirilən şəxsin zərər çəkmişlə barışması ilə yanaşı ona qarşı dəymiş ziyanı tam ödəməsi olub. Bu səbəbdən Əkbərin barəsində olan cinayət təqibinə xitam verilməklə o cinayət məsuliyyətindən azad edilib.